Qarabağda Rusiyanın apardığı siyasətə nəzər salaq. Hal-hazırda açıq, aydın, hətta Xarici İşlər Nazirliyinin sözçüsü olan Zaxarovanın dilindən bu ərazi üzərində hegemonluğun tam olaraq Rusiyaya məxsus olduğu bəyan edilir. Zaxarova bildirir ki, Yuxarı Qarabağ ərazisinə kimin gələcəyi, hansı yükün gələcəyi, kimin gedəcəyini yalnız Rusiya müəyyənləşdirir. Ermənistan yox, Azərbaycan yox, Rusiya müəyyənləşdirir. Və Qarabağda yaşayan əhali də müəyyənləşdirmir, orada olan hərbi komandanlıq müəyyənləşdirir. Bu Zaxarovanın açıqlamasıdır. Rusiya Yuxarı Qarabağda təxminən Kırım kimi bir ərazi yaratmağa çalışır. Hal-hazırda sizin çox güman ki, məlumatınız var. Xankəndində 16 mərtəbəli binalar tikilir, yaşayış binaları tikilir. Böyük bir şəhərcik salınır Xankəndinin ətrafında. Rusiya Xocalıda yaşayış binaları tikir, hündür mərtəbəli binalar tikir və buraya Rusiya əhalinin köçürülməsi, Rusiyada olan müxtəlif millətlərin nümayəndələrinin köçürülməsi ehtimalı var. Rusiya Qarabağda Rus icmasını təsadüfən yaratmayıb ki, Rusiyanın icma rəhbərini orada təsadüfən müəyyən etməyib ki, orada pasportların paylanmasından əlavə oraya bilirsiniz Putin daim elan edir və bununla övünür ki ora erməni əhalisinin ora yerləşdirilməsi işinə rəhbərlik edirlər. Putin'in sonuncu səsləndirdiyi rəqəm 53 mindir. Amma 53 min əhalinin yaşadığı bir ərazidə ciddi bir korpus düzəltmək çətindir. Ona görə Rusiya, məsələn Rusiyada yaşayan xalqların nümayəndələrini ora köçürə bilər. Elə Ukraynada eyni siyasəti Rusiya yeridir. Donbasda, bu Lugansk şəhərində, Lugansk'ın digər ərazilərində, sonra Donetskin ərazilərində əhalinin sayı həddən artıq azdır və orada əhali çox yoxsul bir vəziyyətdə yaşayır. İndi Buryat millətindən olan Rusiya vətəndaşlarını həmin ərazilərə köçürürlər. Eyni siyasət Yuxarı Qarabağda yer edilə bilər. Yəni bir Azərbaycan siyasətçisi olaraq mən burada açıq aydın və birmənalı şəkildə yəni hər bir Azərbaycanlı da bu məsələ barədə düşünməlidir ki, biz Ukrayna tərəfini tutmalıyıq. Çünki Rusiya əgər Ukraynada öz istəklərinə nail olacaqsa, Ukraynanı işğal etməyə nail olacaqsa, Putin'in bəyan etdiyi kimi SSR-nin bərpa olunması istiqamətində Rusiyanın siyasəti və hərbi işğal yolu ilə apardığı bu siyasət bundan sonraki dövrlərdə də davam edəcək və Azərbaycan üçün çox böyük problemlər yaradacaq. Ona görə biz burada bir mənalı şəkildə Ukraynanın və Ukraynaya dəstək verən Qərbin qələbəsində maraqlıyıq. Təbii, biz hər zaman Ukraynanın yanındayıq və elə Ukraynada necə ki bizim yanımızdadır, biz də Ukraynanın yanındayıq. Təbii ki, suverenliyə, ərazi bütövlüyünə xələl gətirilən bir yerdə, yəni təbii ki, biz haqqın yanında olacağıq və burada başqa bir məsələ var. Təbii, Rusiya-Ukrayna arasında bir savaş baş verirsə, bunun Azərbaycana da mənfi təsirləri olacaq. Siz bir siyasi bir tərəfin dediniz, Qarabağ məsələsini dediniz, amma iqtisadi tərəflər də var bunun. Çünki bir neçə il öncə elə Kırım ilhaq olunanda biz nələri gördük? Xeyli miqdarda iqtisadiyyata dəyən zəyanını gördük, matematın düşməsini gördük və çox prosesləri gördük və bu yenə də təkrarlana bilir. Amma Ukraynalıların bir gözəl sözü var, deyir, biz qul ola bilmirik, Ruslar isə azad. Yəni, Ruslar hər vasitə ilə istəyirlər ki, hər yerdə hegemonluqlarını göstərsinlər, haradasa bir parça torpağı işğal eləsinlər, özləri götürsünlər. Amma indi hər halda bu vəziyyətin gedişatı nəyə gətirib çıxaracaq, onu deyə bilmərik. Amma bəzi hərbi ekspertlər isə bu qənaətdədirlər ki, geniş miqyaslı müharibə olmayacaq, yəni əməliyyatlar olmayacaq. Ola bilsin ki, xırda lokal bir müharibə ola bilər, lokal toqquşmalar ola bilər. Yəni belə bir proqnoz verənlər də var, amma istənilən halda Rusiyanın nə marağı var? O suallar da verilir ki, nə marağı var ki, Ukraynanı yenidən zəbt etmək istəyir, hansı torpaqlarına sahib olmaq istəyir? Bu da maraq doğuran məsələ. Bilirsiniz, biz Rusiya dedikdə Putin rejimi ilə Rusiyanı ayırmalıyıq. Rus xalqının bunda heç bir marağı yoxdur. Bir dövlət olaraq da Rusiyanın burada heç bir marağı yoxdur. Doğrudur. Putin elə bir siyasət aparıb ki, Putin ona nail olub ki, dünyada bir-birinə ən yaxın olan iki millət, Rus xalqı ilə Ukrayna xalqı üz-üzə dayanıb və müharibə vəziyyətinə gəlib çıxıb. Yəni bu Rusiyanın mənafələrinə ağır zərbədir. Ancaq Rusiya hakimiyyətinin, yəni Putinin maraqları baxımından bu məsələyə yanaşsaq, Putin hakimiyyətini məhz bu cür şüarlarla qoruyub saxlaya bilir. Məsələn, bir çox hallarda Azərbaycanda Jirinovskini müəyyən psixoloji problemləri, sağlamlığında problemləri olan bir siyasətçi kimi qəbul edirlər. Elə Rusiyada da bir çoxları belə qəbul edir. Ancaq Jirinovskinin partiyası ancaq onun bu cür açıqlamalarına, bu cür davranışlarına baxmayaraq
Rusya'da parlamentte olan 3 siyasi partiden biri Jirinovski'nin rehberlik ettiği LDPR partiyasıdır. Yani adında liberal demokrat sözü olan bir partiya aslında faşizme yakın bir siyaset yürüdür ve gizletmeden böyle bir siyaset yürüdür. Bununla beraber Rusya'da hayli derecede uğur kazanır. Yani Rusya'da Velikorus düşüncesinde olan hayli sayıda insanlar var. Ve onların sesine, onların desteğine arkalanan bir siyaset yürütülür. Ve yalnız bu siyaset hesabına Putin hakimiyette kalır. Mesela Yeltsin'den sonra birçok onun varislerinin varisi olmağa namzetler vardı. Hatta Putin Amerika prezidentiyle görüşünde Boris Nemtsov'la birlikte o görüşte iştirak edildi ve Amerika prezidentine Rusya'nın gelecek prezidenti Nemtsov tanış olun diye Nemtsov'u bu şekilde Amerika prezidentine takdim etmişti. Ancak Nemtsov hakimiyete gelmedi. Çünkü Nemtsov mesela deyirdi ki Çeçenistan'la muharebe aparmak lazım değil. Çeçenistan'a suverenlik vermek lazımdır. Çeçenistan'la münasibetler tamamıyla başka şekilde, yani zor müstevisinde yok, iktisadi emektaşlık müstevisinde kurulmalıdır. Orada azad iktisadi zona yaratılmalıdır vesaire. Yani bu Rus şovinistlerini gani etmirdi. Ona göre Nemtsov varis olmadı. Stepashin varis olabilirdi. Stepashin Pervomayski'de mağlubiyete uğradı ve orada olan Raduyev'in destesini mahvedebilmedi. Ona göre bu da baş tutmadı. Ancak Putin nece oldu? Rusya'nın prezidenti olabildi, Yeltsin'in varisi olabildi. O Çeçenistan'da ameliyat geçirdi. Çeçenistan'ın siyasi liderlerini, hərbi liderlerini mahvetti. Orada Çeçenlerin geçirdiği bir sıra terör ameliyatlarında yalnız teröristlerin mahvedilmesi yok. Bütünlükte bu hadisenin karşısında alınması, neyin bahasına olursa olsun alınması istikametinde adımlar attı. Neticede Beslan'da ne kadar körpə hayatını yitirdi, dinci insanlar, günahsız insanlar hayatını yitirdi. Elə Nordost əməliyyatı zamanı ne kadar insan öz hayatını yitirdi. Bu zor tədbiq etmək və nəyin bahasına olursa olsun bu separatçılığı məhv etmək xətti Putin'in hakimiyyətə gəlməsinə və onun hakimiyyətə möhkəmlənməsinə səbəb oldu. Sonraki mərhələlərdə onun çox ciddi şəkildə nüfuzu düşmüşdü. Kırım'ı işğal etməklə o yenə öz hakimiyyətinin müddətini bir qədər uzatdı. Və indi de Ukrayna'ya hücum etmek, SSR'ini bərpa etmek istiqamətinde fikirlər səsləndirmək. Hətta məsələn o belə bir ifadə işlədi. O Rusiyanın prezidentidir. Əslində SSR'nin dağılmasından sonra Rusiya da bir müstəqil dövlətə çevrilib və müstəqil bir dövlətin rəhbəri olmaq imkanı əldə edib Putin. Putin deyir ki, 20-ci əsrin ən böyük fəlakəti SSR imperiyasının, Sovet imperiyasının dağılmasıdır. Yəni bu cür siyasət üzərində hakimiyyətdə qalan bir şəxsin bundan sonraki mərhələlərdə də eyni siyasəti davam etdirmək, yəni qonşulara ərazi iddiası irəli sürmək, qonşularla yəni SSR imperiyasını bərpa etmək, xətti götürmək, eyni zamanda dünyaya hədə qorxu gəlməklə Rusiyanın güya yenə də fövqəl güc olaraq qalması düşüncəsini yaşatmağa çalışması onu hakimiyyətdə saxlayan amildir və Ukrayna ilə hücum, Ukrayna ilə Rusiya arasında müharibə nə Ukraynanın maraqlarına uyğun deyil, təbii ki, aydın məsələdir, çünki Rusiya Ukrayna ərazilərini işğal etmək istəyir. Eyni zamanda Rusiyanın maraqlarına uyğun deyil, çünki Rusiya iqtisadi cəhətdən çökəcək, hərbi potensialını itirəcək. Rusya Ukrayna ile daha büyük bir düşmançılık şəraitine gelecek ki iki birbirine çok yakın olan millet arasında böyle bir düşmançılık ile tekçe Ukraynalılara yox Rusyalılara da çok ciddi zərbe vuracak. Ancak Putin yalnız öz hakimiyyətini güclendirmek, öz tərəfdarlarını artırmak, imperiya Rus əhalisinin, Rus xalqının imperiya təfəkkürlü hissəsinin dəstəyini almaq məqsədilə bu siyasəti həyata keçirir. Yəni istər Rusiyanın, istər Ukraynanın, bütünlükdə bəşəriyyətin maraqlarını öz hakimiyyət maraqlarına qurban verir.